Salam hörmətli izləyicilərim. Bugün mən yeni il süfrəsinin əvəz olunmaz salatını hazırlayacağım, paytaxt salatını. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına. Bunun üçün bizə lazım 4 ədəd kartof, 350 qram toyuq filesidir pişirilmiş, 4 ədəd yumurtadır pişmiş, xiyar turşusudur, yayda bağladığım xiyar özüm baladığım turşudur, videosunu sizlə paylaşmışam, 4 ədəd yer köküdür pişmiş, mayonezdir, xama və göyərtlədən keşnişdir, şüyüddür və göy soğan. Kartofu doğruyuram, pişməmiş kartofdur. Əvvəlcən doğruyub, sonra pişirəcəm. Bu cür olanda paytaxt salatında dəndən qalır, əzilmir salat. Belə xırda doğruyuram. Kartofu tam doğradım. Kartofu pişirəcəm, çox da pişirməyəcəm ki, əzilməsin. Pişmiş olsa, amma əzilən olmasın. Kartof pişibdi, baxın, suya biraz duz əlavə eləmişdim. Yer kökünü də kartof ölçüsündə doğrayacağım. Çalışın, belə dəndən doğrayın. Doğrayandan sonra üstdən bıçaqla doğramayın, o vaxtı çox əzilir. Qarışıq bir olur elə doğrayanda. Dəndən doğrayın, xırda-xırda belə doğranmış olsun. Bütün tərəvəzləri o cür doğrayacağım. Xiyarı da belə xırda-xırda doğrayıram. Onu da qaba əlavə edirəm. Toyuq ətini də pişirmişəm və duz da əlavə eləmişəm suda pişirən vaxtında. Onu da belə xırda doğradım. Bunu mal ətindən də əvəz edə bilərsiniz. O daha da yaxşı dad verir. Və yumurtaları doğrayıram. Ağını ayrı doğrayacağım, sarısını ayrı. Elə doğrayacağım ki, çox da xırdalanmasın, əzilməsin. Onu da qaba əlavə edirəm. Və göyərtləri doğrayacağım. Onları da mümkün qədər xırda-xırda, narın incə doğrayacağım. Göyərtini də əlavə elədim. Kartofu da əlavə edirəm üzərinə. Və 250 qram konservləşdirilmiş noxuddur. Qarışdırın birə, duzunu, istiyotunu zövqə görə əlavə edirəm. Biraz qarışdıraq, sonra mayonezlə xamanı əlavə edeyim. Mayonezi bir qaba əlavə edirəm. Haradasa bir 350 qram mayonezdir və 200 qram xamadır. Bunları bir yerdə qarışdırıram. Sonra salatın üzərinə əlavə edəcəm ki, tam bunlar ikisi bir yerdə qarışsın. Biraz duz əlavə edirəm. Mayonez xama zövqə görədir. İstəsəz xama eləməyə də bilərsiniz, tək mayonezlə eləyə bilərsiniz. O da yaxşı olur. Və salatın üstünə tökürəm, qarışdırıram tam. İncə-incə qarışdırıq, əzilməsin salat. Salatımız tam hazırdır. Boş qaba kağı əlavə eləmişəm, yerləşdirmişəm. Salatı da onun üzərinə yerləşdirirəm. Baxın, belə paytaxt salatımız hazırdır. İstədiyiniz cür bəzəyə bilərsiniz. Mən paytaxt salatının üzərini çox bəzəməyə xoşlamıram. Süfrəyə tam hazırdır. Siz də hazırlayın. Nuş olsun. Videolarımın davamı üçün
bəyən düyməsini basıb abunə olmağı unutmayın.